Salam əziz izləyicilər, mən bugünləri sizə Elmirə xanımı təqdim edirəm. Elmirə xanımın 80 yaşı var. Mən bu yaşı nəyə görə vurğuladım? Ona görə ki, mirvari su üçün və yaxud görməni artırmaq üçün yaşın heç bir məhdudiyyəti yoxdur. İstəyər, Elmirə xanım bizə iki gözündə də görməsinin zəifləməsindən gəlmişdi və iki gözündə də mirvari su əməliyyatı oldu. Bugünkü üçün Elmirə xanım şükürlər olsun, iki gözündə də 100% görməsi var. İstərdim ki, Elmirə xanım öz hisslərini bizlə bölüşsün. Salam əleyküm. Mən Elmirə Əsgərova gözlərimdən şikayət eləyirdim. Gözlərim görmürdü, çox zəif idi. Mən Ruslan doktora gəldim, müraciət elədim. Ruslan doktor məni qəbul elədi, çox sağ olsun. Məni əməliyyat elədi. Bir həftənin içində hər iki gözümü əməliyyat elədi. İndi maşallah olsun, çox yaxşı görürəm. Çox da yaxşı. Çox minnətdaram Ruslan doktora. Allah ona can sağlığı versin, Allah ömür versin. Həmişə görməyən gözləri açsın.